Can Azərbaycan. Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu var. Xanımlar və cənablar, 26 iyun Respublika Silahlı Qüvvələr Günü, əziz dostlar. 101 il bundan öncə Azərbaycan Xalq Cumhuriyyətinin ordusu yaradıldı. Allah Azərbaycan əskərini qorusun, vətən uğrunda canlarını fəda vermiş şəhidlərimizə rəhmət, ruhları qarşısında baş əyib öz ehtiramımızı bildiririk. O əskər ki, vətənin bir qarış torpağına görə özünü sipər edib Azərbaycanın azadlığı uğrunda, firavanlığı uğrunda göz qırpmadan öz canını fəda verəcək, böyük rəşadət göstərən Azərbaycan əskərinə salam olsun. Azərbaycan əskərini Allah qorusun. Azərbaycan əskərinin valideynləri qarşısında baş əyirik, əllərindən öpürük, sevgilərimizi və sayqlarımızı çatdırırıq ki, o tərbiyəni, o vətənpərvər ruhunu bizim əskərlərimizə bəxş ediblər. Silahlı qüvvələr gününüz mübarək olsun. Hə, bugün Anar Nəbidi proqramını təqdim edən təbii, amma bir xanım var. O xanım buradadır. Qonaq deyil. Haşa, elə bilərsiniz, qonaqdır, yarışımız falan yoxdur, amma qonaq deyil. Nərmin, xoş gəlmişsən. Xoş gəldik, Anar. Gör, nə qədər təsadüfdür, zərurətdir, nədir, bilmirəm, amma finala çıxan iki nərminimiz də var eyni zamanda. Biri Qurbanovadır, biri Xanlarovadır. Sən 5-ci gündə gəl, onların aqibəti bəlkə sənin əlindən qaynaqlanacaq, o nərminlər qalib ola bilər. Və yaxud da Elxan bəy, Furanə xanım və İbrahim bəy də finaldadır. 5 finalçımız var. Bugün daha 2 finalçımız axtaracaq. Sabah daha 2 finalçımız axtaracaq. Ümumilikdə cümə günü finalımız olacaq. Necəsi? Çox sağ olun, Anar, yaxşıyam, yaxşı olasan sən də. Silahlı qüvvələr günüdür. Bəli, bütün ölkəmizi təbrik edirəm bugün münasibəti ilə. Həyəcan var mı? Biraz. Biraz havaya uçur. Həftə becərdən aram necədir? Kartof, soğa yox, pomidor, biber, badımcan qarışdırmış bir yemək var. Əsasət olmaz. Bilirəm, sən qayğanaqdan başqa heç nə pişirə bilmirsən, amma yenə təyib yox, yəni. Bilirsən bu miqlə yemək pişirmək? Bilirəm. Doğrudur. Hə, doğrudan. İki yumurtanı sındırıb yemək, ortalığa bir şey gətirə bilirsən? Yemək. Mən bilirəm, axı sən bircə kartof soyutması edə bilirsən, o da sənlik deyil, atırırsan suya, öz olsa qaynayır. Aha, bir də yana yumurta qoya bilirəm. O da böyümür, yəni, göstəricidir. Xoş gördük. 596-7104-də aktivdir, idmanın Instagramımız da aktivdir. Əsana sərbisi oxuyacaq birazdan. Yəni, təmaq gətirə bilərik müəssətdə bizə. Hər halda, yarışımız çox azaldı, Nərmin. Cümlələr var qarşında, cümlələri təqdim edirsən. Səhvdir yoxsa düzdürün, dinləyici söyləyəcək, 30 saniyə vaxtı var. Ən çox düz söyləmiş şəxs günün qalibi olur. Ən yaxşı iki göstəricini biz finala çıxardacaq və beləliklə də finala doğru gedən bir yolumuz var. Birinci, ikinci, üçüncü və dördüncü gün seçmə, beşinci isə final günümüzdür. Dostlara təşəkkürlər. Hə, Flowers of Baku gül salonuna təşəkkürlər. Ən gözəl kompozisiyaları bizdə. Ünvanımız Hökumət evinin arxası, Puşkin küçəsi 11, Xəqani küçəsinin kəsişməsi 012-493-91-93-077-290-0002 nömrəmizdir. Biz Flowers of Baku başlıq altı Instagram səhifəmizdə sizə təqdim edirik. Güllər onlara necədir? Əlbəttə ki, öz yerində yaxşı, amma... Sevmirsən. Xeyr. Doğrudan. Sevirəm, amma istəmirəm buket şəklinə gətirsin. Səbətlər də var bizim flamer topaqda. Torpağı da olan dipçəkdə yetişdirən güllərini alan aram çox yaxşıdır. Doğrudan. Səbət güllərimiz də var. Elə güllərdir ki, insan həqiqətən kompozisiyalar çox möhtəşəmdir. Hamısı flamer topaqda cəmlənir. 28 M-Shop-a minnətdaram. Mən gözəl ətirlər və saatlar 28 M-Shop-dadır. Milli Bankın yanı yer altı keçir. 055-486-16-25. Bu həftənin qaliblərinə həm Flowers of Baku-dan 40 manatlıq gül kuponu Nərmin xanım, həm də 28 M-Shop-dan əla bir ətir təqdim olunur.
Gözəl, bütün dinləyicilərimizə uğurlar arzulayıram, iştirakçılarımıza. Hədiyyəmiz də bundan bitmiş. Jadırlanca təşəkkürlər. Ünvanımız Murtuza Muxtarov 185. Səhər saat 11-dən axşam saat 22-ə kimi xidmətinizdəyik. 050-790-99 və Jadore Lanç başlığı altında səhifəmiz var. Qalibimizə Jadore Lanç'dan pizza təqdim olunur. Pizza heç olmasa sevirsən mi? Bitirəm pizza. Yerli və Avropa mətbəxin ən ləzzətli təamları, soyuq və isti gələn yanıltılar, biznes lançlar da bizdə var. Özəl günlərdə keçirmək üçün banket zalımızda var. Və eyni zamanda... Deyəsən, Jador Lanz dedin, hə? Eyni zamanda... Mülkanımla niyə fit verir? Eyni zamanda... Çünki səndə qulağızın səsi çoxdur ona görə. Doğrudan mı? Mən sizdə maraqlıyam. Necəsə? Xoş gördü. Haralardasa? Buralardayam. Neçə il bundan önce əskəriydi olmuşam? Qəbələdə olmuşsan. Bilsən, nömrəsini deməyək. Qəbələdə olmuşsan. 2012-2013-cü illər. Əskərlikdə olmamış bir şəxs olaraq, əskər çəkməmiş bir şəxs olaraq. Hə. Necədir ümumiyyətlə əskərlikdə olmaq? Yaxşıdır. Yəni, o bir ildə nələr baş verir? Yəni, ümumiyyətlə, ora getməmişdən necə düşüncələr... Qulağını dəyişək danışacağım. Tamam ya, üzr istəyirəm. Ora getməmişdən əvvəlki düşüncələr, oradan qaydandan sonraki düşüncələr. Nələr söyləyə bilərsən? Nələr söyləyə bilərəm? Hər kəs gedib hərbi xidməti çəkməlidir. Aha. Gedin hərbi xidməti çəkin, çünki insanın formalaşdırır, dünya görüşünü dəyişir. Bəzən bizə həqiqətən də belə bir hallar olur da, valideynlər deyir ki, biz uşaq olanda, məktəbdə olanda, universitetdə oxuyanda, sən həyatı hələ yaxşı dərk eləmirsən. Bu sözü biz həmin vaxtı beynimiz qanlı şəkildə düşünürük ki, necə olur, mən də böyümüşəm, mən həyatı dərk edirəm. Amma əskərliyə gedirsən, hərbi xidmətə gedirsən, gəlirsən və həyatı görürsən ki, həqiqətən də valideynlər düz deyilmiş. O, institut vaxtı, məktəb vaxtı düşüncəndən, hərbi xidmətdən qayıtdığın düşüncə tam fərqli olur. İndi mənim nadincliyim, bir balca dəcəlliyim və yaxud da bir balca... Sənin dəcəlliyini orada alardı. Hərbi xidmətdə olmamağımın göstəricisidir. Mənim bu kaprizlərim yəqin ki, hərbi xidməti etsəydim, onlar olmayacaqdı. Doğru mu? Onu deyə bilmərəm, amma tam başqa olacaqdı. Yani. Doğrudur. Bəli. Çox şey etirmişəm. Bəli. 596-71-0-da aktivdir və idmanda Instagram səhifəmiz, idmanda 104 dəfə YouTube kanalımız da var. Zəng edin 596-71-0-da Silahlı Qüvvələr günündə bugün və ən yaxşı iki göstəricinin kanala çıxardacaq, əziz dostlar. Bir sürprizimiz də olacaq bu bayramla bağlı. Bunu efirə dinləyənlər yalnız bilə biləcəklər. Efri qaçırmayanlar, bizə qoşulanlar yalnız biləcəklər bu sürpriz nədən ibarətdə söyləməyəcəm. Sadəcə siz 596-71-04 şəhər telefonuna zəng eləyin və finala çıxmaq üçün əla bir imkan bir təqədə sürprizimiz var. Yaxşı, ikinci Avropa oyunları gedir Belarusiyada, o öz yerində. Copa Amerika Braziliyada gedir, o öz yerində. Misirdə Afrika Millətlər Kuboku gedir, o öz yerində. Sonrası da heç nə. Onları dedin, yadıma düşdüm, mən mərc elədim, Anar. Nəyi mərc elədin? Mərc elədim və məni bir qol... Məclisənlər deyirəm. Burada mərzi etməyin. Yaxşı bir şey deyil. Yanıldı səni. Bir qol məni, belə deyək də, məclisənlər deyirəm. Yandırdı. Bir qol. 500 min manatdan oldum. Bir qol, anarı. Bir qol. Neçə manat qədərdən oldun? Yox, onu deməyəcəm. Neçə manat. Nə qədər mərzi etmişdim, mən nə qədər qazandım. Hansı oyunuydu? 6 oyun yazmışdım, 5 oyun gəldi, biri də bir qol yandı. Birinci isə bərabərlik yazmışdım. Oyun isə 0-1 qutardı. Birinci səsi. Tək qol gəldi. Bəli. Qismət. Demək sənin qismətində deyilmiş. Belə təsəvvür edirsiniz. Bu çox vaxt olur. Ya məclislərdə çox vaxt. İndi bəlkə dinləyinlər. Bu həqiqətən çox vaxt olur. Bir qolda yanmalar. Gəlsən mən özüm hər dəfə bir qolda. Olur. Qarabağ Sabayla Avroliqada qarşılaşacaq Rubun klubu ilə yoldaşlıq maçı keçirib. Astrada. 90 dəqiqə ərzində qaflara qol vurulmayıb. Bundan öncə isə Qarabağ keçirdiyi maçda Luda Goriçə, səhv eləmirəm, Luda Goriçə deməyə ismini unutdum, məğlub olmuşdu 1-0. Ümumiyyətlə, yoldaşlıq Qarabağ izləyənləri bilirlər. Yoldaşlıq oynandı, Qarabağ elə də yaxşı oynadı. Tam gücünü ortaya qoymur. Sadəcə olaraq Qurban orada sınaqlar aparır. Bəli. Mənim eşidib və şoka düşdüyüm bir transfer xəbəri. Mirabdullah Abbasov Səbayla keçdi. Niyə şoka düşürsən? Mən inanmırdım. Neftçi onu bıraxar. Görünür ki, sən saydığın saygör nefçinə sayır. Nigeriya-Qvineya qarşılaşması var burada. Nə yazılıb? Nigeriyanın təmiz qələbəsi. 1-0 qələbə qazanır. 2 topunu mən yazardım hətta.
Yox, o gəlməyəcək. Gələcək. 85-ci dəqiqədə 1-0. Qaldırmı? Gələcək, qardaş. Gələcək. Uganda, Zimbabwe. Ümumiyyətlə mən Afrikanın ölkələrini oxuyanda həqiqətən o dünya çempionatlarında belə bir məsələn Türkiyə dünya çempionatına gedirsə mən izləyirəm Türkiyəni. Amma Türkiyə olmayanda mən Niger, Afrika ölkələrini izləyirəm. Onların futbolunu həqiqətən bəyənirəm. Çünki ancaq qaçırlar. Düzdür, qapıya topu vura bilmirlər. Vura amma fiziki cəhətdən o qədər güclü futbol oynayırlar ki. Doğru. Ancaq dayanmırlar. 90 dəqiqə dayanmırlar. Hətta skatlar Afrika, inşallah deyərəm. Afrika Millətlər Kubokunu izləsələr, oradan yaxşı futbolçular seçə bilərlər. O var ya, onların da yaxşı futbol. Fiziki cəhətdən çox güclü olurlar, yaxşı qaçırlar. Amma oyunları xatırlayıram həqiqətən. Qapıya kimi gəlirlər, topu qapıya vururlar, göyə vururlar. Qapıya kimi gəlirlər. Ya bizim futbolçular kimi. Yox, bizdə heç qasa da bilmirlər. O vacibdir. Hə, nömrəmiz 596-7104 idmanda Instagram, idmanda 104FM. Var mı Instagram? SMS-lər yazdılar mı? Instagramımız var mı ümumiyyətlə? Rəsul Abuşov və sadəcə yuxum. Artıq oxuya bilmirəm. Sağ sol elə. Mən Leyla Əliyeva da gəldi, salamlayır. Xoş gəldi, səfa gətirdi. Silahlı qüvvələr gününüz mübarək olsun. Bizə yeni qoşulanlar. Saatın tamamına kimi buradayıq. 596-71-04 şəhər telefonu aktivdir. Bir sürprizimiz olacaq irəliyən dəqiqələrdə. Bunu yalnız bizi dinləyənlər və qoşulanlar verəcəklər. Eyni zamanda siz zəng edin. Yaxşı iki göstəricini finala çıxardacaq. Birbaşa olaraq, əziz dostlar. Hədiyəmiz nədir? Hədiyəmiz günün qalibi olub finala çıxmaq. 5 finalçımız var. Nərmin Qurbanova, Nərmin Xanlarova, Elxan bəy, İbrahim bəy və Turalə xanım. Və daha final, 2 finalçını bugün axtarışına düşmüşük. Dinəcəri aktiv olmağa çağırıram. Zəngimiz gəlir, qoşmağa çalışır. İkinci Avropalarından nə xəbər? Medallardan falan bir balaca mən bu aralar başım çox qarışıq. Mən də izləyə bilmirəm. Həqiqətən izləyə bilmirəm. Həqiqətən mən də izləyə bilmirəm. Amma bəzi xəbərlər düzdür, sosial şəbəkədə qarşıma çıxır. Qızıl xəbəri qarşıma çıxmayıb? Məndə yox. Gümüş var. Var. Bürünc də var. Rüstəm Orucov səbəbi. Bəli, gümüş, bürünc var, amma qızıl xəbəri bəlkə də olsa deməli çıxardı qarşımıza. Yox, bəlkə də biz tam dəqiq izləmirik. Mən də özüm sosial şəbəkədə o qədər də olmuram deyə bu aralar ona görə izləyə bilmirəm, amma təsadüfən bürünc, gümüş xəbərləri var, qızıl xəbəri bilmirəm. Bilən varsa desin. İndi biz APASPORT-a falan baxıb orada yayın qabağımıza çıxacaq. Siz də 596-7104-də zəng eləyin xanımlar və bəylər. İkinci Avropa oyunlarına bağlı gözümüzə dəyəcək siz informasiyaları ötürəcəyik. Və siz də 596-7104-də deyilin. Həftə becəriyə açdı, qorxmayın, çəkinməyin, narahat olmayın, sıxılmayın. 30 saniyə vaxtınız var, cümlələr sizə təqdim edir. Səhvdə yoxsa düzdür deyirsiniz, pas demək olmaz. İdmanda İnstagram səhvədə, İdmanda 104 FM YouTube kanalımız da var, əziz dostlar. Bəli, və indi xəbərlərə baxaq. Baxaq. Xəbərlərə baxaq, nələr var? Neftçinin Rumuniya klubu ilə oyunu yarıda qaldı. Nəyə görə? Yarışa görə mi? Bilmirəm. Boş ver, daha sonra. Boş verək, yaxşı. Kompani rəsmən Anderlecht. Hə, Anderlecht-də gəldi Kompani. Barcelona hücumçusunun saatda hansı hücumçudur? Gomes-i. Yox, Markadadır, Markadadır. Nədir? Zəngimiz var, anlar. Markad, bilə ondan da deyil, Markadadır, nədir onlar? Baxım adına, getdi baxım. Şeyə. Mark Cardona. Hə, nəsə o, getdi. Bir də, nədir bu? Gomes-i göndərdi Everton, 25 milyona. Alo. Salam, bəy. Kimdən danışırıq? Cavid. İlk dəfədir mi danışırıq sizlə? İlk dəfədir mi dinləyirsiniz proqramı? Nə xoş təqdim. Cavid bəy, silahlı qüvvələr gününüz mübarək olsun. Cavid bəy, İdman və futbolun arabız necədir? Hansı komanda yazar ki, şiirsiz? Telefon dəstəyini özünüzə yaxın tuta bilərsiniz, daha yaxşı işləyir. Mən də sizi çox çətinliklə eşidirəm, maraqlısı burasındadır. Siz məni rahat işlə bilirsiniz mi? Ev yox, buna da şükür. Cavid bəy, cümlələr təqdim edəcəyik sizə. Səhvdir yoxsa düzdür deyirsiniz, pas demirsiniz, 30 saniyə vaxtımız var. Sizə uğurlar arzuram, hazırsınızmı? Nərmin xanım yaşadır, Nərmin xanım mikrofonu. Səs problemidir. Nərmin, bir danış görüm, sənin səsin yaxşı gedəcək mi? O biri mikrofondan mı? Nərmin. Buradayım ona. Nərminin səsini eşidə bilirsiniz mi? Əladır. Nərmin bir də danış. İndi eşidə bilirsiniz. O zaman tələsmə. Deyir möhkəmdən danış. Yaxşı möhkəmdən danışacağam. Qışqır, qışqır, bəlkə. Hə, hazırıq mı? 3. Ana, bir də elə gülmə. Niyə?
Bir de elə gülmə. 3, 2, 1. Bəstəkar Səttam Hüseyin. Urubay bayrağında qara rəng yoxdur. Müğənni Selena Williams. Tenisçi Novak Provike. Keçdi. Yazıcı Zerrin Özer. 489, 326 bərabər 463. Sultan xanım adına 7 Sultan xanım adında 7 samit var. Yaxşı, indi ən dəhşətli bir mənzərəyə gəldik. Ən dəhşətli mənzərə hesablamırdın da yəqin ki. Hesablamırdın. Hesablaya bilirsən ümumiyyətlə. Hesablayırdım mən əmmi. Yox. Yox. Amma o zaman Bəstəkar Səddam Hüseyn düz dedi səfər məmsə. Heç inan yadımda qalmamışdı. Deyəsən təzədən gedirik. Yox, yox, yox. Təzədən gedirik. Təzədən gedmirik. Yox, yox, bilirəm. Mən də bilirəm. Bilirsən? Bəli, bəli. Səddam Hüseyn də səhv etdi. 6 düz 1 səhv. 6 düz 1 səhv. 6 düz 1 səhv 7-də. Okay. Səhv hansı idi? Yox, yox, düz dedi. Səhv düz idi. Düz dedi, düz dediniz, bəli. Dey açıqdır danış. Ha, buyur. Yalnız ən sonuncu səhvdir. Ən sonuncu. Bəli, 7 dənə cümlə səsləndirdim və 6-sı. Tamam, 6-sı doğru idi. Bəli, bəli. Dedikcə, sən mənfilə müsbətlə yaşınmı? Okay. Sonra qarşı olmaz. 7-dən deməli özün işarələ burdan. Adda yaz. 6 oldu. Kim Cavid bəy? Deməli Cavid bəy. Hə. Örgəşəcəksən, nərmi? Örgəşəcəksən, narahat olma. O Namiq Qaraşqulunun bir mahnısı var. Örgəşəcəksən, mənimsəyəcəksən. Nəsə boş ver məni. Demədim elə gülmə. Abi sizə bir alır elə məni. Əziz dostlar, 500 olsun. Yaxşı gün. İlmanlı İnstagrama yazılar. 596-71-04 aktivdir. Bir-birimizin bostanına daş atmaqdan mahir. Deməli, zəngimiz var. Deməli nə? Açıqdır, başlıqlar. Zəngimiz var. Qızın mikrofonu bağlamaq. Vallahi, o qız parlamaq istəyir. O qız gələcəyə doğru addımlayır. O mikrofonu bağlama. Hər halda o potensial onda var. Əsas odur ki, qabımda var. O zaman qabında olmayanlar neynəsin? Vay onların halına. Alo. Ooo. Sən bu musiqini tanımamış olmarsan, bilməmiş olmarsan. Ya boş ver, elə bir kez sual vermədim sənə. Necəsən? Necəsən? Finala çıxardırıq səni. O, Nərmin xanım burada. Xoş gördük, salam verəm mənə sizi. Nicat, həmişə finala çıxırsan, amma qalib ola bilmirsən. Nicat, səndən bir xahiş edeyim mi, nə olar? Elnur Əsədə canlı efirdə söyləyə bilərsən mi? Studiyanın kondisionerini yandırsın. Elə mən onu sən deyəcəkdim. Bəli, bəli. Yaxşı. Nicat, Qalatasaraydan gözün su içirmi? Deyirlər bu çikaritolar, mikaritolar, nə bilim nələr, nələr gəlir ya. Nicat, səhvdir yoxsa düzdür deyirsən, pas demirsən, tələsmirsən, təbirli və təmkinli olursan. Gedəkmi? Nərmin xanım, hazırsınız mı? Hazıram. Yəni, səhvdir düzdür onda, o da bilirsən də. İşarələr. Səhvlərə mənfi qoy, düzlərə müsbət qoy. Səhvlərə çıx qoy, düzlərə müsbət qoy. Bir də yarışan olmayan da əvvəzin özün üçün oxuyur. Bir dəfə oxu, biləsən yəni. Amma birinci dəfə də oxuyuram, arada problem olur. Bura jurnalist qalqa cəmiyyəsində bu. Tamam, Nicad, hazırsan mı? Get, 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 get. Futbolçu Maria Diaz. 95 çıxırsın 53. Cavabı da de. 42. Daha sonra. İtaliya prezidenti Azərbaycana gəlməyib. Lil Kuba Azərbaycana gəlməyib. Sonra, sonra. Şahmat Federasiyasının prezidenti Elmar Rüstamovdur. Sonra. 63 bölünsün 9 bərabər 7. Sən deyəsən ancaq... 400 çıxılsın... Yox, qutardı. Yox, bitti, bitti, bitti. Nə oldu, Nərmin? Yəni, o dediklərinə səhvdir, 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 düzdür. Qənaət bəxş cavablar yoxdur. Neçədən? 3-3-3-dən. 6-dan 3 göstəricisi alınmadı. Futbolumuz kimi oynadın? Futbolda biz 3 qol vurmuruq, haqqaq. Həm də fikir verdinizsə, orada bəzi səhvsonlar var. Reaksiyalar var. Ay, yavaş, ay, yavaş, ay, yıxıldım. Sonra nəsə hesablayırdı orada? Əslində, o səhv onu fikirləşsək, 402 səhv.
Çünkü sonradan verdim kararını değiştirdi. Ha. Yok, birinci ağızdan çıkan geldi. Ama en yaşlı iki göstericini finala çıkacak diye hele de ümitleri var. Yani ümit ölmüyor. 6'dan 3 göstericisi Vicab, 7'den 6 göstericisiyle Cavit ve Brek'in finala çıkmak için en yaşlı göstericilere sahipdir. 596-71-0'dır. Şehir telefonu idmanında Instagram ve idmanında 104.com YouTube kanalımız var. Ne yazırlar? Demeli Atalim Bey yazıp ki bize salamlayır bizi. Minnettarlık, təəssüflər olsun ki sizin canlıya qoşulabilmirik. Niye? Niye? Hediye kazanıp bizden yoksa? Yok, kazanmıyor. Qoşulabilir. Bəs niye qoşulabilmirik? Yəqin özünde ne problem var? Bizdə heç bir problem yoxdur. İnstagramımız aktivdir. Yoxdur və 18 yaşdan aşağı heç kəs də qoşulmasın. Düzdür? 16 yaşdan yuxarı. 16 yaşdan yuxarıdır sizdə? 17 qoşula bilər. Hə, biz qərar vermişik 18-dən aşağı. Doğrudan, zəng mi var? Bəli. Nərmin! Buradayım. Alo, dinən zəhmət olmasın. Buyurun, xoş gəlmişsiniz. Kimlə danışırıq, bəy? Atəlin qardaş, bizi görürsünüz. Aa, 15 nəfər. Kimdir, kimlərdir, hardan dinləyirlər, baxırlar? Birini tanıyırıq, tanıyırıq. Futbol mütəxəssisi. Orada, yaxşı, dediniz 15 nəfərsiz, 15-imizin də bir gürültülü alqışını eşitmək istəyirəm. Alqışını, alqışını eşitsiniz. Yox, dur, belə bir şey. Eşk olsun, eşk olsun. Atalim bəy, hazırsınız mı? Səhvdi, yoxsa düzdü deyirsiniz, pas demirsiniz. Futbolumuz kimi performans göstermirsiniz. İnşallah. Gedeyim mi Nermin? Gedey. Git. 400 çıkılsın 211 beraber 189. Üçüncü Avrupa oyunları Krakow şehrinde geçirilip. Geçirilecek. Devam, devam edeyim. Devam edeyim. 400'de gel 224 beraber de 626. Sonra? Yaralısan değme değme. Sonra? Beylagan adında iki sayet var. Finlandiya bayrağında ağ rəng var. Futbolcu... Bitti. Ne oldu? Səhvləri var idi ama. Bəli, 302 səhv. Çox belə fantastik... 402 səhv. Fantastik göstərici. 402 səhv. Ama nizat 6'dan 400. Məsələn, xanım işlə çıxadırıq, həm sağ. Yox, yaxşıydı. Yaxşı. Amma iradə nizafı keçdi. Nizafı keçdi. Keçdi, keçdi. Mən buradan baxıram Nərmin xanıma. Nərmin onu oxuyanda bir zülüm çəkir. Bir dənə həyəcan keçirdi. Nə, Nərmin, burada nə var ki? Deməli, Nərmin xanım da işdən çıxardırıq prodüseridir. Hə, iş var. Yeganə qazanlardan yandı. Bəs sələ. Prodüser mənə danlayırdı. 596-71-04 şəhət telefonu aktivdir. 6-da götürdüm. 6-da 4 göstəricisi ilə öndədir. Nicatı keçdi Atalin və 7-də 6 eləyən Cavit Bey finala gitmək üçün mübarizə aparırlar, yaxındır var. Ən yaxşı iki göstərici finala çıxardacaq. İdmanından Instagram'a yazırlar. Abbasov, Mayıs və Rəşad Bey bizi izləyir, minnətlarımızı bildirir. Deməli, FIFA'dan Türkiyə klubuna sərt cəza, belə bir. Qansaraydı mı, Fənərdir mi? Beşiktaş ola bilməz. Yox. Niyə? Çünki onlar hesabatı yüksək səviyyədə verdilər. Deməli, Əskişəhər Spor klubuna görədir. O aşağı dəstək amanda. Birinci Liqa Təmsilçinin prezidenti Mustafa Topkaya Türkiyə mətbuatının açıqlamasında deyib. Əskişəhər Spora keçmiş futbolçu Sebastian Pintoya olan borcunu ödəmədiyi üçün 6 xal silmə cəzası verilib. Onlar nə gündə edilər ki, nə xalını silirlər. Yəni, fərq eləmir də yəni. Bəli. İstanmışın yarışda nə qorxusu? Qurban Qurbanov deyir ki, daha yaxşı performans göstərəcək. İnşallah. Qarabağ Səbailin Avroliqadakı rəqibi ilə bacarmayıb. Belə bir başlıq var. Bəli. Daha sonra klublarımızın yay transferləri. Yadına gəlir də bu məsələ. Arif müəllim. Oxuyurdu xamsın. Bir onu qutarıldı, veriş qutarıldı. Deməli, Qarabağ. Kim gəlir, kim gedir? Köhnə xəbərdir bu, yoxsa? Oradan mı? Yox, köhnə xəbərdir. 2016-ın xəbəridir. Emigara gəlib Qarabağa. Gedənlər daha doğrusu, gedənlər, yox, gedənlərdir. Gözü zəifliyib, Nərmin bu da. Zəifliyib, həqiqətən zəifliyib. Gələnlər yoxdur Qarabağa, gedənlər Jezniçak gedib, Emegara gedib, Reynaldo getdi, Nicat Süleymanov gedib Zirəyə. Müqavilə müddətini artıranlar Qara Qarayev, Şahrüddin Məhəmmədəli və Michel. Neftçi, gələnlər var.
Deməli, Vaislav Stankovic Qəbələdən gəlib, Rauf Əliyev Qəbələdən gəlib, Dario Federico və Steven Joseph Monroz. Hamısını Qəbələdən alıb, Leipzig. Gedənlər Məhəmməd Mirzəbəyev, deməli, daha sonra Goran Paratski, Petru Raku, Ruslan Abışov və Gianluca Sansoni. Ruslan Abışov hara getdi? Yazılmayıb. Müqavilə müddətini artıran Səlahiyyət Ağayev, Səbail, Kemal Bayramov gəlib. Zirədən, Ülfan Abbasov Qəbələdən, Turan Manafov Zaqatalladan, Daniel Bojinovski, Robotnitski komandasından, daha sonra Dilan Duventru Zirədən, Miradullah Abbasov Neçidən gəlib. Gedənlər Fərhad Vəliyev kariyasını bitirdi. Fərhad Vəliyev kariyasını bitirdi. Ruslan Qurbanov, daha sonra Enrique Mauro Perillo, əla, Tome Kitanovski, Tome Kitanovski gedib, Yevgeni Koçuk gedib. Bu arada siz 596-71-04 şəhər servanın zəngini Nərmin Anar Elnur buradadır. Həftə becəri yarışıdır. Bugün nə qeç edir? Becəri... Onu bir də deyil. Nərmin Anar Elnur. Həftə becəri bugün Nərmin pişirib. İndi duzu istiyotur babalı sərbərin boyunda. Xanım pişiribsə yəqin ki, yaxşı pişirir də xanım. Desə biraz yandırır. İdmanda Instagram səhifəsi İdmandayız. İdmanda Instagram səhifəsi İdmandayız. Adafam YouTube kanalımız aktivdir. Həftə becəri yarışına qoşulmaq istəyir. Sizə 596-71-04 şəhətirmanın zəngini 7-6 göstərici Cavid, 6-4 göstərici Atalan Bey öndədir. Atalin. Atalin Bey. Bəli. Atalin Bey. Harada qalmışdıq? Qəbərədə. Gələn Kemal Mirzəyev, Sadiq Quliyev, Fernan Ferreira. İspan. Yazılmıyor bu İspan. İspan. İspandır. Gedənlər Cavid Hüseynov, Elçin Elvin Cəmalov, Rauf Əliyev, Steven Joseph Monroz, deməli, Lala Veli Atakora, o da gedib, Sabian Lilay, Vaislav Stankovic, Neticə gedib, İlqar Qurbanov da gedib, müqavilə müddətini artıran yoxdur. Zirə, zəngimiz var? Yoxdur zəngimiz. Zəng edə bilərsiniz, hansı nömrəyə? 596-71-04. Gələnlər Zirədə, Elvin Məmmədov, Cavid Hüseynov, Elvin Cəmalov, Nizat Süleymanov və Boyan Zakovic gəlib. Gedənlər Budaq Nəsirov. Aha, Sporting, Portugaliya, icarə müddəti başa çatıb. Gedib ora. Qalsın orada. Kemal Bayramov, Səbail, Vüqar Mustafayev, Sumqayet, Sadiq Quliyev, Pərdiz, Fərcad, Azad gedib. Aleksandr Dedov gedib. Tonkara gedib. İsmail Fofana gedib. Və Dilan Duventru gedib. Müqavilə müddətini artıran baxaq. Teylur Mütəllimov, Adrian Skarlatake, Julio Cesar Rodriguez. Sumqayıt gələnlər Vüqar Mustafayev, Amel Yunanov, Sertan Taşqın, Elgin Nəbiyev, Nəbiyev. Gedənlər Elvin Məmmədov, Cavid Tağıyev. Mən soyadımı xayiş edirəm, düz oxu. Elgin Nəbiyev. Elgin Nəbiyev. Bəli. Elgin Nəbiyev. Bəli. Gedənlər Elvin Məmmədov, Cavid Tağıyev, Rəşad Əzizli, Ali Babayev, Əfran İsmailov, Nicat Qurbanov kariyasını bitirib. Alo dinən. Nərmin alo dinən. İkram bəydi, alo dinən. Nərmin alo dinən. Allah'ım ya. Nermin utanır. Nermin ya mı demiş? Böyle şey yok. İkram Bey necesiniz? Hoş geldiniz. Sen sefa getirdin. Çok sağ olun. Nermin Hanım yeni parlamak isteyen müğennet ifasıdır. Mahmut Bey. Konağımız. Çıxış etmək, çıxış yox, iştirak etmək istəmirəm. Sadəcə istəyərdim, siz orada transferləri səsləndirirsiniz. Bacanlıq haqqında. Mənə özür bilirsiniz ki, maralandırır. O transferlər mənə maralandırır. Adını siz deyin. Hansı komanda? Barcelona. Gomes getdi. Everton'a bir futbolçu da bayaq elini oxudu. Hücumçu da elə də əsas B komandasında iştirak edirdi. O getdi. Belə ciddi bir Neymarı almaq istəyirlər Barcelona cəbhəsində. Daha sonra Griezmann'ı istəyirlər. Lazım deyil, Griezmann lazım deyil. Doğru. Yıxılır yalandan yeri, ayağını tutur. Doğru. Yalancı. Yerdə ancaq, uzanıb yerdə. Otu qucaqlayır. Otu qucaqlayır, otu qucaqlayır. Başqa konkret bir transfer yoxdur hələ ki. Mark Cardona gedib. Mark Cardona getdi, o da B divizyonu, B komandasında oynayırdı. Mən də bir Barça olaraq gözümün bir ucu ilə... Kimi gözləyirsiniz? Kimi istəyirsiniz gəlsin, İkram Bey? Mən Neymar'ı istəmirəm, valla Neymar'ı da istəmirəm. Messi'yə kimi oxşuyur hal-hazırda? Kim oxşuyur? Kim olsun? Kim oxşuyur? Bildiyim oyun stilinə görə deyirsiniz. Kim oxşuyur hal-hazırda?
En son transfer yenilikleri olanı özel olarak bir Barça olarak size göndereceğim. Teşekkürler. Var olun ki bizi dinleyirsiniz. Silahlı güveler gününüz mübarek olsun. Nömremiz 596-71-04. Instagram sayfamız. İdmanda. YouTube kanalımız. İdmanda. Evet. YouTube kanalımız. İdmanda 4 defa. Demeli biz Messi'nin oxşarından danışdıq. Kim olsun? O, görüntü olarak da onun oxşar bir şəxs var. Yəni sosial şəbəkədə görmüşsünüz. Səhv etmirəmsə İran, bəli, İran vətəndaşıdır. Rıza. Rıza'nı alaq mı indi deyirsən? Yox, onu demirəm. Rıza ilə bağlı bir maraqlı məlumat var. Aha, buyur. Deməli, Lionel Messi'nin bənzəri 23 qadını aldadıb. Allahım. Yəni, indi başlıq belə də, oxuyaq. Sən Ronaldo yoxşasaydın. İnsanın günahına girməyək. Sən Ronaldo yoxşasaydın, mən eyni yerdə. Heç bir şey. Efir aparardım burada. Sənin elə bəybə ehtiyacı yox idi, özləri gələrdi, elə mi? Yox, ümumiyyətlə, elə heç oxşamaq da istəmirəm, özümən olub ki, maşallah. Toho! Saxtakarlıq etdiyi üçün şikayət edilib Rıza'nın. Deməli, neyiniyib Rıza? Rıza özünü Messi kimi tanıdaraq 23 qadınla əlaqə qurub. Qardaş, bu neyiniyib? Qadınlar onun saxtakarlığını biləndən sonra şikayət ediblər. 2 il əvvəl izdiham yaratdığı üçün polis tərəfindən tutulmuşdu. Ancaq İranda belə bir hadisə, İranda yaşamır yəqin Rıza. Mən heç də şaşırmadım. Yox, İranda yaşamaz. Olar. Elə İranda olar. Qardaş, ona cəza verərlər. Olar, onu demirəm, olmaz. Amma belə bir artıq o Rıza İrandadırsa, vəziyyətə ağırdır. İranda yaşayırsa, vəziyyətə ağırdır. Yəqin İranda deyil. Zəngimiz var. Əziz dostlar, 7-dən 6-ya Cavid bəy, 6-dən 4-də Atilan bəy eləyib və sıradakı Alonu Nərmin deyəcək. Salam, xoş gəlmisiniz. Salam. Kimdən danışırıq bəy? Kim? Necəsiz? Canınız, başınız, işlər, silahlı qüvvələr gününüz mübarək olsun. Tamelda xanımın əllərindən öpürük. Murad, gedəkmi? Hara, yarışa qardaşım, heç hara getmək niyyətim yoxdur. Burada yarışımıza gedəkmi, başlayaq mı? Səhvdir yoxsa dedir, deyirsiniz, pas demirsiniz, tələsmirsiniz, təmkinli və səbirli olursunuz, Nərmin xanıma diqqətlə qulaq asırsınız. Bunu belə bilsin ya, bəzi hava haqqında kanalları açırsa, hava haqqında mən bunu, sabah Gəncədə 3 dərəcə olacaq, bir Qəbələdə 6 dərəcə olacaq, bu normal, niyə oxumursunuz hava haqqında mən bunu? Ora danışığına görə yox, görünüşünə görə. Görünüşlər də Allahım yarabbim. Bəli, bu reallıqdır, yəni bəzi, bu reallığı ötürüm. Xarici dövlətlərdə də ən maraqlı proqram olaraq qəbul olunub hava proqramları, o da xanımların görüntüsünə görə, bu da istərsəniz bizə də yansıyır. Ya, kanalın ismini verməyim, amma bir hava haqqında məlumat aparan var. Valla, o xanım havanı deyəndə mən dik atlanıram yerimdən. Bu qədər səs diapazonu, bu elə olarmı? Yer, bu proqramı bu havanı niyə aparır Allahım? Neysə, boş verin, gör haradanlara gəldi. Nərmin hamısından gözəl səsi var. İndi Nərmin sizə həftə bəcəri təqdim edəcək. Düzdür, biraz həftə bəcəri yandırır. Nərmin, mən yubadıram biraz işləyiciləri. Biraz üzürək oldu. Çünkü xət biraz... Həyəcanlanma yəni. Neyini, indi olanımız budur. Taleyimiz də belə barışaq. Murad, gedəkmi? Get. Didi. Futbolçu Abdülkadir Barmaq. Ananas adında 4... Ananas adında 4 A hərfi var. Sonra? Qarğıdalı adında 6 samit var. Şair Məhməd Bağır Bağırzadə. Yazıçı Bilal Əliyev. İyunun ikisi 10 günlük... Nə? İyunun ikinci 10 günlüyün... Deyik. 10 günlüyündəyik. Başqasını oxuyarsın. Aha. 214 çıxılsın 79, bərabər 135. Vaxt bitib amma. Birini də oxu. Bəstəkar Səlim Müslümov. Nə oldu? Yaxşı nəticədə səhv etdim. Nə oldu? 6-1. 7-6? Bəli. O zaman 7-6 göstəricilərini eləyən Cavid bəy ilə Murad bəy birinci-ikinci yeri bölüşdürür. O demək ki, Atilan bəyin də şansı itdi. Deməli... Zəng eləyəm, bəs 5 dostlar. Deməli, Atalin bəy yazıb ki bizə. Aha. Atilan yox, dostlar. Atalin də adım. Kesən dəfə də elə deyəmi siz? O gündən mənə dostlarım Atilan deyir. Atilan. Atalin bəy, Atalin bəy. Ne güzel adınız var vallahi. Atalin. Atalin bəy maşinədən getdi. Murad bəy və Cavid bəy bu dəqiqə birinci, ikinci yerləri bölüşdürürlər. Juventus-a ait bir xəbər tapdım.
Buffon Juventus'a qayıdır. Buffon qayıdır, hə. Deməli, pulsuz başa gələcək. Çünki o Paris Saint-Germain ilə müqaviləsi cari ilin 30 iyunun tarixində bitir. Bildim, gəlir, gəlsin, xoş gəlir. Kardeşim, amma əsas heyətdə oynayacaq yoxsa yox. Amma gəlsin, bu üçün Çempionlar Liqası bizimdir. Yox, onu görməyəcəksən. O heç. İkincisi də ki, məsələn bir şey deyim. Bu futbolçu PSG-yə getməmişdən öncə, qardaşım, o deyir, hər şey öz vaxtında bitirməyə gözəldir. Ya sən PSG-yə gedirsən, hələ mən o gün bir xəbər oxudum ki, Fenerbahçe bu fonu istəyir. Gör, nə günə qalıb bu fonu yarı. Doğru, sen ne danıştın? Bu fun diyor. Bitirsin zamanında kariyerasını. Bitirme, oynasın yani. Pula göre niye oynuyor ki? Diyor, kariyerasını bitiren de pul kazanmayacak mı? Nermin Hanım bazı yazıları okuyabilir miyim? Onda biraz tamam. Kömeli etmeye lazımdı. 596-71-04 aktiv idmanda Instagram, idmanda 104 FM YouTube kanalımız var. Həftə bəcəri yarışıdır. Zənginin sağdan tamamına kimi buradayıq. 5 finalçımız var. Nərmin Qurbanova, Xanlarova, Nərmin 2 xanımımız. Daha sonra Turayna xanım 3-cü xanımımız. Xan bəy və İbrahim bəy 5 iştirakçımız var. Daha ikisinin axtarışındayıq. İdmanda Instagram'a yazdılar. Deməli, yazdılar ki, WhatsApp'a yazdılar ki bura. Hmm. Elə onu bu dəqiqə yazdılar, ona görə də oxumaq istəyirəm. Elnur, səndən heç xoşum gəlmir. Yazmışam ki, niyə səbəb deyir, çünki mahnını vermirsiniz. Mahnı, dəniz mahnısı istəyir. Dəniz mahnısı hansı mahnıdır? Mənə dəniz verin. Bilmirəm. O tənha qalbi. Amma biz efirdə mahnı səsləndirmirik. Biz mahnı səsləndirmirik ki. Bəli. Ona görə məndən xoşları gəlmir. Anardan xoşunuz gəlməsə. İdmanda efir anardan xoşunuz. Nərmin dedi ki, buna görə Maxtayla müraciət etmək lazım. 17-dən 18-5 gün. Bəli, orada Nərmin və Şəbnəm isə bütün arzu istəklərinizi gerçəkləşdirəcək və gözəl musiqiləri təqdim edəcək. Daha sonra yazıblar ki, Daniel Alves İtaliyaya gedə bilər. Mən amma elə bir xəbər yox, başqa bir xəbər eşitdim ki, Fenerbahçe Daniel Alves ilə maraqlanır. Bu xəbər olsa şayiə danışsın. Ola bilər, bəli. Zəng edin 596-71-04 İdmanda Instagram, İdmanda 104 FM YouTube kanalımız var. Deməli, transfer Barcelona ilə bağlı. Barcelona'nın qapısı Valensiyada. Rəsimləşdi mi artıq? Silinsin. Silinsin. Transfer edib artıq. İkran bəy getdi silinsin. Onsa varlığı nəyə yarayırdı ki? O, Barcelona'da çıxış edən Holland qapısı son mövsümdə 11 qarşılaşmada iştirak edib. 2016-cı ildən sizdədir. Sizdə deyəndə, yəni Barcelona sizin deyil, amma mənim deyil, mənim narahat. 2016-cı ildən Barcelonadadır və 11 oyunda iştirak edir. Hə, yəni o yüzden o qədər önəmli deyil. Onun getməyi ilə qalmağı bir vacib bir şey yox. Liverpoolun müdafiəçisi hara gedib? İspaniyaya keçir. Alberto Moreno Villarreal alır. Yaxından maraqlanır daha doğrusu. Mangala, Beşiktaş Mangala ilə maraqlanır, City-nin müdafiəçisi. Onu heyətinə qatmaq istəyir. Daha sonra daha bir bu Andre Gomes'i dedin. Hə, gitti Beton 25 milyon. Bəli. Barcelona ilə bağlı. Bəli. Amma xəbərlərə baxıram. Avropa oyunlarla bağlı yoxdur. Xəbər yoxdur. Yox. Niyə yoxdur? Görünür ki, yaxşı işlədirlər. 596-71-04 İdmanda Instagram səhifəsi, İdmanda 104 FM YouTube kanalı, Nərmin Anar Elnur burada da həftə bəcəri yarışını təqdim edirik və saatı tamamlar ki, buradayıq 30 saniyə vaxtımız var, cümlələri isə təqdim edirik. Səhvdə yoxsa düzdə siz deyirsiniz. Bugün 26 yıl ölkəmizin silahlı qüvvələri günüdür. Emili bizi salamlayır. Emili. Bizə salamlayır. Emil deyil, amma arxasına iyi də yazıb da. Emili. Bizə salamlayırıq. Emili. Emilini bizə salamlayırıq. Hacı Əliyev yazdı ki, bizə gözəl bir xəbər ötürdü indi Hazıda. Hacı Əliyev finala çıxdı. Doğrudan mı? Bayağı yazıb. Çox gözəl, şah xəbər olar. Qızıl gəlsin nəhayət. Gəlsin, gəlsin. Hacı qonağımız olub. Bəli. Yaxşı, qaracaqlı insan. Qeyd maçı. Bəli. Bizim qısa bir fasiləmiz var. Az sonra buradayıq. 596-71-04 şəhər, İdmanda Instagram, İdmanda İzlədə Fəm YouTube kanalımız var. 7-6 göstəricilərini eləyən ki, dinləyicimiz var. Xanımlar və cənablar oralardan biri Cavitdir. Digər isə Muraddır. Fəm YouTube.com var.